Qondarma rejim məğlubiyyəti etiraf edib. İzvestiya qəzetində yayılan məlumatlara görə Qondarma rejim Şuşanı itirdiyini etiraf edib. Təəssüf ki, bir sıra uğursuzluqların hələ də bizi təqib etdiyini və Şuşa şəhərinin tamamilə nəzarətimizdən çıxdığını etiraf etməliyik. Bunu Qondarma və Quldur Dağlıq Qarabağ başçısının mətbuat katibi İzvestiya müxbirinə açıqlayıb. Açıqlamada deyilir ki, Azərbaycan ordusu artıq Xankəndinin kənarındadır.